Belə bir məsəl var. Deyirlər ki, sağlam bədəndə sağlam ruh olar. Lakin 2 ilə yaxındır ki, pandemiya insanların sağlamlığını əlindən alıb. İdman zalları bağlanıb və nə zaman açılacağı ilə bağlı hər kəsdə sual doğurur. Elə biz də bu sualın arxasınca düşərək Gənclər və İdman Nazirliyinin mətbuat katibi Səmayə Məmmədovadan idman zallarının nə zaman açılacağı vaxtı soruşduq. Xanımın cavabı isə belə oldu. Biz də idman zallarının fəaliyyətini bərpa etməsini hamıdan çox istəyirik. İdmançılarımızın, eləcə də adi vətəndaşların zallarda məşq etməsinin biz də tərəfdarıyıq. Bununla bağlı operativ qərargaha dəfələrlə müraciət etmişik. Yaxın günlərdə qərar veriləcəyini deyirlər. Biz də verilən qərarı gözləyirik. Ümid edirəm ki, tezliklə müsbət xəbər alacaq deyə qurum rəsmisi bildirdi.